Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Masazırda iki otaq əşyalı bina evi təqdim edirik. Deməli tam mərkəzində yerləşir, dayanacağa yaxın. Yeni tikili 5 mərtəbəli binanın 3-cü mərtəbəsi, ümumi sahəsi 58 kvadratdır. Qazı kupçası var. Bina tam yaşayışlıdır. Gördüyünüz sanitar qovşağıydı. Burada yataq otağımız yerləşir. Yəni evdə nə görürsüz, hamısı evin içində qalır. Kombisi işlək vəziyyətdədir. Bütün kommunal xətlərlə təchiz olunub. Yataq mebel dəsti də evin içində qalır. Qiyməti də çox münasibdir. Kuxna mebeli qalır. Qazı göstərmək istəyirəm. Qaz gəlir. Kombisi hazır quraşdırılıb, bina tam yaşayışlıdır. İki otaq, orijinal iki otaqdır. Ümumi sahəsi 58 kvadratdır. Burada isə qonaq otağı yerləşir. Qarşısında balkondur. Belə bir balkonu var. Kombisi, qarşısı açıqlıqdır. Mənzilin, əşyalı mənzilin qiyməti 45 min manatdır. Qazı kupçası xatırladıram var. Masazırda yerləşir 5 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində. Ətraflı məlumat üçün 055-070-375-25 saylı telefonla əlaqə saxlaya bilərsiniz. Nağdi pula satılır, nisiyə kredit verilmir. Yeni videolar izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.